Azərbaycan Ermənistanın cinayətlərinə hüquqa qiymət verilməsi üçün bütün beynəlxalq mexanizmlərdən istifadəni təmin edəcək. Xarici İşlər Nazirliyinin açıqlamasında belə deyilir, bildirilir ki, ötən ilin sentyabrında Azərbaycan Ermənistana qarşı Birləşmiş Millətlər Təşkilatının beynəlxalq ədalət məhkəməsinə ilqi ayrı-seçkiləyin bütün formallarının ləğv edilməsi haqqında beynəlxalq konvensiya üzrə dövlətlər arası iddialar qaldırıb. Məhkəmə Azərbaycanın verdiyi vəsaitlər əsasında Ermənistana qarşı müvəqqəti tədbirlərə dair yekdilliklə qərarlar qəbul edib. Buna baxmayaraq Ermənistan öhdəliklərini Çobud şəkildə pozmağa davam edir. Laçın şəhəri rayonunun Zabux və Sus kəndləri Azərbaycanın tam nəzarətinə keçməzdən əvvəl işğal dövründə orada qanunsuz məskunlaşmış erməni əsilli şəxslər azərbaycanlılara qarşı etnik nifrətlərini azərbaycanlılara məxsus olan evlərin yandırılması, meşələrin məhv edilməsi ilə nümayişkaranə şəkildə göstərib. Bundan əlavə Laçın rayonunda aparılan mina təmizləmə fəaliyyəti zamanı 2021-ci ildə Ermənistanda istehsal olunmuş 1400-ə qədər min aşkar olunub. Ermənistan tərəfindən beynəlxalq məhkəmənin qərarlarının çobud şəkildə pozulduğunu sübut edən bu dəlillər bu gün rəsmi olaraq beynəlxalq məhkəməyə təqdim edilib.